Sen buradasın. Benim ücretimsel restoranına bakmakla nişansın. Yufaya gidə bilməmişəm. Kalan sənətləri var, neçə gündür işləməyəm. Şamamızı tökülüb qaldı. Onları işləməli. Onları işləməli, sən? Tamam, bildim. İşte sən sənətdir də. Qaça-qaça duruşun. Eləyərsəm də. Demek ki, çıxaradın, ha? Yuf, dair işləməliyəm. Ne olacaq da, bir səbirin olsun. Olsa mən də əsəbiyyəm, heç işləməyə haim duyub. Gidir oturaq içəyə, haradasa dincələyəm. Yuf, dair. Olmaz, sənətlər işləməliyəm. Çıxdırmalıyam onları. Niyə görə? Səbəb nədir? Həm də Emliyə söz vermişəm. Onunla görüşəcəm. Bura bax, mən başa düşə bilmədim. Sən Emliyə görə, o yetimə görə məni yox deyirsən. Ha? O zaman zəhləm gedir onunla. Yavaşlanır. Eşidən olub. Zəhləm deyə bir yetimə mənə heç bir önəmi yoxdur. Emil mənim nişanımdır. Onu da söz vermişəm. Bildikdə söz vermişsən. Bura bax. Tip belə deyək. Gəl. Bu günləri gedək. Oturaq. Sonra mən sənə söz verirəm. Bir müddət sən heç belə salam da verməyəcəm. Yox da Tahir, yox. Etməyəcəm. Sən yaxşısı bir müddət məndən uzaq dur. Sonra bir şey fikirləşərik. Sən ne mənə söhbləşdirirsən? Başa düşmədin. Ki belə dəhşət işləyən adamsan axsan. Bax. Tahir müəllim, nə olub? Nəyə söhbləşmişsin? Ya, əsəbləşərəm də. 4 gündür sənətlər qalıb, biri yoxlanış edib bizə köçürüm eləmir. Bunlar hazırlamaq lazımdır. Niyə görə bu işləri görürsən sən? Ha? Bu sənətləri sən imzalıysan, sən nəzarət edirsən, köçürdürsən bizə. Biz də onu nəzarət edib, peçatını vurub veririk. Bu belə olmaz, İndi biz bir-birimizi tanıyırıq, dostluq, tanışıq, xeyrimizə, şərimizə gedirik. O demək deyir, buranı başlı-başla bıraxacaq. Hər öz kefindədir. Təməsələf. Bir neçə sənəd var, onları işləməmişəm. Onları çatdırmalıyam, o da əsəbləşib. Tahir, sənədlərə görə əsəbləşib. Şirkət maraqlandırır ki, Tahir. Başqa nə ola bilər? Yəqin bu da özünü göstərir də, göyəcən atır şirkətin işləri üçün. Bilmirəm, başqa nəsə ola bilər? Bəlkə, nəsə başqa bir şey əsəbləşib. Başqa nə ola bilər, Əmir? Dediyim kimi, sənətlər də gecikdirmişəm, o da əsəbləşib. Dəqiq olsun. Dəqiq, 100%. Yox. Burada nəsə var? Yox, bir. Bu şirkət var maraqlanır görür.